Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu dəfə də sizi Moskva Univermağından salamlayıram. Şuraya salından. Bugün sizə brilliantlar haqqında xırda bir məlumat vermək istəyirəm. Deməli, girirsiniz Moskva Univermağına. Önəmli qapıdan içəri daxil olarkən sola dönüş edib Kamran bəyin akdeminə yaxınlaşaraq ürəyiniz istəyən brilliantlardan yararlana bilərsiniz. $450 başlayan qiymətlərlə bu qızıllardan yararlana bilərsiniz. Sibir brilliantları da var. Garanti də verilir və hətta sertifikat da sizlərə təqdim olunur. Necə deyirlər, qızıllar tək xanımlara aid deyil. Biz siz kişiləri də unutmadıq, sizlərin də sözünü oxşayacaq. Bu cür üzüklər sizlərə təqdim edirik. Sürprizlər göstəyirik. Bu dəstərdən birini alana üzərində qiymətə daxil olaraq olur və sizə hədiyə olaraq gündəlik hissəyəcəyik. Əgər mağazına yaxınlaşa bilmirsinizsə, Instagram və TikTok səhifələrindən MH Revelleri səhifəsinə daxil olaraq ürəyini istəyən bütün qızılları onlayn şəkildə sipariş edə bilərsiniz. (51) 324-10-04 (055) 281-81-31